Salam əziz məsləhətçilər. Bildiyimiz kimi 3 saylı kataloqda hər 8 manat 39 qəpiklik katalog qiymətli sifarişimizə görə bir kupon əldə edirik. Kuponlar virtual kuponlardır. Yəni biz onu nakladnoyumuzda sifarişimizin qaiməsində görürük və sifariş vurduqda şəxsi kabinetimizdə, kazinamızda görürük, amma onlar bizim əlimizə gəlmir. Və biz şəxsi kabinetdən həmin kuponları aktivləşdirərək baxa bilərik ki, bizim kuponlarımıza nələr düşübdür. Kuponlar, qeyd edim ki, 100% zəmanətlidir. Yəni, boş kupon yoxdur. Hər kuponda ən azından 70%-ə qədər endirimlər və pul mükafatları vardır. Bunun üçün mən, baxın, Opera browserindən daxil oluram. Öz kod parolumu yazıram, şəxsi kabinetimə daxil oluram. Hətta kuponlarımızda bizə pul endirimləri də düşə bilər. İndi baxım, görün mənim kuponlarımda mənə nə düşüb. Baxın, şəxsi kabinetdə kupon ikartı deyilən belə bir bölmə var. Daxil oluram bura. Və baxın, mənim kuponlarım açıldı. Baxın, burada. Deməli, birinci kuponum 40%-ə qədər dəriyə qulluq seriyasına endirim. Baxın, burada qırmızı işarəli kupon üzərinə vururam. Baxın, aktivləşdirmək üçün düymələr var. Onların üçünü də vururam. Çünki bu kupondan məndə 3 dənədir. Üçü də aktivləşdi kuponlarımı. Və keçirəm növbəti, bağlayıram bunu, keçirəm növbəti kupona. 45%-ə qədər kalqotqalara endirim. Baxın, dostupna 2 dənə yazıbdır. Yəni, bu kupondan da mənə 2 dənəsi düşüb. Yenə vururam üzərinə və ikisini də aktivləşdirirəm. Bağlayıram, çıxıram, keçirəm növbəti kupona. Burada yazılıb ki, ev yuyucu vasitələrinə 40% endirim. Bu kuponda 2 dənədir. Vururam üzərinə və aktivləşdirmə düyməsinə vururam. Kuponlarım aktivləşir. Baxın, burada kuponların daha böyük siyahısına baxmaq üçün belə bir bölmə var. Daxil oluram bura. Növbəti kuponlarım açılır. Deməli, banla iduş məhsullarına 50% endirim. Bir ədəd kuponum var. Vururam, aktivləşdirirəm. Sonra saça qulluq vasitələrinə bir ədəd kuponum var, 50%. Bunu da vururam, aktivləşdirirəm. Sonra dekorativ kosmetikalara 50%-li kuponum var. Ən çox sevdiyim vasitələrdir. Bunu da vururam. Deməli, vanna iduş məhsullarına yenə 55%-li kuponum var. Bunu da aktivləşdirirəm. Sonra burada dekorativ kosmetikaya daha bir 40%-li kuponum var. Bunu da aktivləşdirdim. 55%-li kupon ətirlərə var. Bunu da aktivləşdirdim və 40%-li kupon yenə vanna iduş məhsullarına. Mən kuponlarımda pul hədiyyəsi çıxmadı. İnşallah növbəti sifarişimin kuponlarında pul hədiyyəsi də çıxar. Amma baxın, gördüyünüz kimi heç bir dənə də olsa boş kuponum yoxdur. Bütün kuponlar hamısı, yəni 70%-ə qədər deyilmişdi. İndi məndə ən böyük kupon 55%-ə qədər endirimlər çıxdı. Yəni, bax, bu cür aktivləşdirdikdən sonra biz şəxsi kabinetimizdə sifariş vuranda kataloqu da promo bölməsində orada kuponlarımıza uyğun məhsulları seçib götürə biləcəyik. Kuponlara uyğun məhsullar da belədir ki, kataloqda məsələn mənə yazılıbsa 50% dekorativ kosmetikaya endirim, kataloqdakı qara qiymət bölünsün 50% qiymətlə, mən bu məhsulu bir də bölünsün 1.35-li məsləhətdə olduğu üçün, məsləhətçi olduğum üçün bölür 1.35-ə və bu kuponlardan istifadə edirəm.